Allah verdi bağrovun məzarını axtara-axtara gəlib çıxmışıq. Ağdam Şəhidlər Xiyabanındayım. Əslində ola biləcək tək təhlükə mina təhlükəsidir. Mina təhlükəsidir. Burada belə bir şey var. Qəbri qazıblar. Bura bizim şəhidlərimizin qəbirləri. Bu qəbir qazılıb. Deyirdilər Allah verdiyin məzarı dağılıb. Uzun sürən axtarışdan sonra biz Allah verdi Bağırovun məzarının üstündəyik. Cəmi ehtiyatlı olun, buranı dağıdıblar. Mina bastırarlar. Hə, Allah verdi Bağırov. Allah verdi Bağırov. Yazılır üstünə. Allah verdi Teymur oğlu, hemi? Azərbaycanın milli qəhrəmanı Allah verdi Teymur oğlu Bağırov. İnşallah möhtəşəm bir abidə burada ucaldarıq.